Salam dostlar, yenə bir video ilə qarşınızdayıq. Dərsdən kənar videolarımıza davam edirik. Bu dərsimizdə isə font icon, yəni ki telefon ikonunu çəkməyə çalışacağıq. Nəzərinizə çatdırmaq istəyirəm ki, Adobe Illustrator dərsləri seriyamızı izləyən izləyicilərimiz üçün bilmədikləri xüsusiyyətlər, funksiyalarla qarşılaşa bilərlər bu dərsdə. Bunun üçün çaşmasınlar, çünki o dərsimizdə də bu mövzulara toxunacaq. Vaxt itirmədən başlayaq. L qısa yolu ilə dairə Elips instrumentini aktivləşdiririk və bir dəfə ekrana vuraraq belə bir pəncərə açırıq. Gördüyünüz kimi 100 piksel, gördüyünüz kimi 100 piksel iki tərəfə də yazdıqdan sonra OK eləyirik. Hal-hazırda bizə fill ikon, yəni içi dolu rəngli çıxacaq. Bizə sadəcə stroke lazımdır. Ona görə də bunu dəyişirik stroka və burada gördüyünüz scale tooluna 2 dəfə klikləyərək belə bir pəncərəni açırıq. 100% yerinə 25% yazırıq və kopyalayırıq. Bu zaman gördünüz kimi mərkəzə belə bir dairə də atdı. 1-ci çəkdiyimiz dairənin 25%-ni. Sonra ikisini bir yerdə seçirik, böyük dairəni bir əf üzərinə vuraraq təməl ikon halına gətiririk ki, ona görə nizamlayaq ortadakı konu və əlayın panelindən sağ tərəfə, sağ tərəfə, horizontal olaraq sağ tərəfə nizamlayırıq. Daha sonra yenə eyni şeyi edərək e, scale-də 25%-lik ikinci bir dairə çəkirik və yenə e, ikisini seçib bu dəfə isə yuxarı xəttə görə nizamlayırıq. Bu dəfə 3 ikonunu da seçirik, Illustrator-su obyekti 45 dərəcə Shift e, düyməsinin köməyi ilə 45 dərəcə fırladırıq. Daha sonra isə bir dəfə də scale ə instrumentindən istifadə edəcəyik. Bu dəfə isə 75% lik dairə, yəni ölçüsündə lazımdır bizim. Bunu da çəkdikdən sonra demək olar ki, çox qısa bir şey qaldı. Və bu fiqurlar hissəsində sağ məşkanın sağ mausunda doğrusu üzü istirəm, sağ knobkası ilə poliqon tool-nu seçirik. Mərkəzdən çəkirik, aşağı düyməsi ilə fiqurla bucaqların sayını 5-ə endiririk və shift düyməsi ilə də düz biz formada çəkməyimiz üçün shift düyməsindən istifadə edirik və gördünüz ki, kiçik da 75 faizlik dairənin xətlərinin üzərinə bucaqları oturacaq qədər böyüdüb buraxırıq. Demək olar ki, tamamdır. Sonra daha sonra xəyali düzbucaqlıqla selection tool-la bütün obyektləri seçib, burada gördüyünüz mouse-la üzərində dayandığım instrumentə üzr istəyirəm. Bu instrumenti shape builder tool seçirik. Bu qolu seçdikdən sonra isə mənim üzərindən keçdiyim yerlərdən sizdə keçərək bir forma formalaşdıracaq. Da düzsu, telefon ikonunu formalaşdırmış olacaq. Bəli, bu şəkildə etdik. Demək olar ki, artıq ikonumuz hazırdır. Aşağıdakı hissələri seçirik. Aşağıda qalan hissələri silirik və burada xəttlə ayrılmış iki hissəni də sildikdən sonra artıq telefon ikonumuz hazır olmuş olur. 5 dərəcəlik bucaqlı da 90 dərəcə çevirirəm. Və rəngi içə rivdildikdən sonra gördünüz kimi telefon ikonumuz hazırdır. İstəsəniz bu istiqamətdə, istəsəniz 45 dərəcə çevirərək bu şəkildə, istəsəniz tam tərsi və yaxud da baş aşağı bu versiyada da istifadə edə bilərsiniz. Sağ olun, gələn görüşlərədək.